Salam, hörmətli həmkarlar. Bugün biz researchgate.net saytında elm bazasında qeydiyyatdan keçməyə baxırıq. Researchgate.net saytına daxil olduqdan sonra qeydiyyatdan keçmək üçün ya burada join for free və yaxud da yuxarıdan join for free seçib. Burada institutun adını yazırsınız. Məsələn, bunlar. Aşağıda isə departamenti yazırıq. Dillər kafedrası. Yazıram, sonra Sadir xanım özü dəyişir. Continue seçib. Burada first name. Demək. Sadat. Bir də ingilisə yazıq. Burada institutdan verilən maili yazırsınız. Burada isə hər hansı bir pasport təyin edirsiniz. Mən ixtiyari bir pasport təyin edəcəm. Sonra sadə formu istəsən dəyişir. Burada razılaşmanı aktiv edirik. Continue. Burada saxlanıb edib etməyə bilərsiniz. Burada institutdakı vəzifənizi seçirsiniz. Məsələn, task page-i seçək. I published research before, əvvələ olub, hər hansı birini özünüzə uyğun olanı seçirsiniz. Burada əgər hər hansı bir qeyd lazımsa yazırsınız. Özünüz sizi haqqında, işiniz haqqında və s. Məsələn, qısa nəsə yazıq. Buna məlumat daxil etməlisiniz. Ən azı 10 xarakter olmalıdır. Yazıq. Məsələn, kafedra müdürü deyə bir şey yazmaq istəyir. Artıq bu meylə bizə təsdiq üçün kod göndərir. Gəlin, indi burada meylə daxil olaq. Baxın, gəldi. Meylə haradan daxil olursunuz? Outlook.office.com və yaxud da elə qısaca yaza bilərsiniz Outlook.com. Bura daxil olub, meylə gələn Confirm Account edirsiniz. Aha, burada deyir ki, hər hansı bir digər meyillən siz təsdiqləyə bilərsiniz. Tutaq ki, meyillən filanlar ki, universitetin meyillən yox, həmin meyillən də daxil ola bilərsiniz. Biz Səadət xanımda bir gmail-i də yazaq ola. Məsələn, bu gmail-i yazıram ki, lazım olsa buna da daxil ola bilsin. Dur. Neçə dənə meyli belə əlavə eləmək olar ki, yəni lazım olan da həmin meyillərdə daxil olmaq olsun. Abdurrahman Ağa Saadət Sevgilə. Artıq bizdə aktivləşdi. Nə hallar olur ki, aktivləşmə həmin anda gəlir. Gəlin, buradan biz researchgate-ə. Burada artıq login-i seçirsiniz. İki meyildən birini yazırsınız və demək, ya oy olanı və yaxud da ki iki meyildən orada təsdiqlətdiyi orada yazmaq olar. Demək, parolunuzu yazırıq. Gəlin, iki meyilə baxaq. Hələ ki təsdiqlənməyib.
görsənmir ki. Gmail ilə yoxdurum. Hələ ki, təsdiq gəlmir Facebook üçün. Adətən bir gün ərzində gəlir o təsdiq. Təsdiq gəldikdən sonra artıq daxil olursunuz ResearchGate-ə. ResearchGate-ə də başlayıb məqalələrinizi yüklə bilərsiniz. ResearchGate-in üstün cəhəti ondan ibarətdir ki, sizin əgər hər hansı bir indeksin jurnallara düşməyən məqalələriniz varsa və yaxud biz internet restoranında yoxdursa məqalələr, əvvəllər dərc olunubsa, onları jurnaldan skan edib, PDF-ə çevirib ResearchGate-ə yükləmək mümkündür. Həmçinin bununla bərabər Akademiya Edu var. Akademiya.edu. Burada da eyni qaydada qeydiyyatdan keçib məqalələrimizi yükləyə bilərik. Burada da login seçib Facebook-la, Google-la daxil birbaş daxil ola bilərsiniz. Məsələn, biz Google-la daxil olaq. Burada çünki Google-da artıq Səadət xanımın maili var. Bax, bunu təsdiq edirəm. Deyəsən, burada qeydiyyatdan keçilibdir. Create account istədi bizdən. Yaxşı, burada yazdım. Gmail yazıram. Burada premium da var. Free istifadə edəcək təbii ki. Artı Səadət xanımın akademiyada da hesabını yaratdıq. Burada da istənilən bir məqalələrimizi PDF-lərin hamısını bura yükləmək lazımdır. Buradan upload seçib burada dissertasiya, böyük həcmləri buraya düşürsünüz, qısaları isə bura. Məsələn, bizə lazım tutaq ki, belə burada düşürürüz. Buradan faili girib yükləyirsiniz. Ya PDF ola bilər, ya Word ola bilər, fərq yoxdur. Burada da onun haqqında məlumatları doldurursunuz. Məqalənin adı, ad soyadı, rəftar ad soyadı. Təsdiq edirsiniz, Akademiya Editor-da bu cür məqalələr yükləməyə yerləşdirmək lazımdır. Növbəti bazamız SSR-in burada da eyni qaydada create account seçib create account seçib birbaş burada mail adresinizi yazıb da qeydiyyatdan keçə bilərsiniz və yaxud da ki artıq qeydiyyatınız varsa buradan daxil ola bilərsiniz. Gəlin biz universitetdə maili bura daxil edək. Burada Gmail ilə da daxil olmaq olar yəni. Aha, maili yazandan sonra ad qoyursanız.
Sonra Saadet Han ustası bunlarda değişikliği ilə bilər. Pasport təyin edir. Təkrar yazılır. Artıq burada da biz hesabımızı yaratdıq. Baxın, hesabımız var Saadet Abdurrahman. Burada da My Account, My PayPal seçib Start New Submission seçilənlə məqalələrinizin hamısını qarışdıra bilərsiniz. Baxın, burada Upload Full Text PDF yazırsınız. Seçib komputerdən daxil edib. Bütün məqalələrinizi bu bazaya dəyişmək lazımdır. İndi mən ResourceGate-də Saadet xanımı təsdiq gələnə qədər ResourceGate-də öz hesabıma daxil olacağam. Orada məqalə yükləməyə göstərirəm sizə. ResourceGate-də qeydiyyatdan keçəndən sonra bu cür gələcək şəkildə qoya bilərsiniz. Add New seçib. Burada üzərində vuranda özünüz haqqında informasiya görə bilirsiniz. Neçə stat gətirir məqalələrində, nə qədər olunur. Neçə məqaləniz artıq olaraq qeydiyyatda var bazada. Yeni məqalə əlavə etmək üçün bu sağ tərəfdə ya burada seçib Publish Research seçib burada kitab əlavə edirsiniz. Sizin kitab da varsa PDF yaxşı olar ki, üçlüyəsində məqalə əlavə edirsiniz, konferans material və s. Bunların uyğun hər hansı birini seçib yaxşı artıq seçirəm. Burada Select Bakkadan həmin məqaləni seçirsiniz, tamamen seçmirəm. Sonra next, lazım olan informasiyaları doldurup məqaləni bura şeyə bilirsiniz.